Hərbi dəniz qüvvələrində keçirilən taktiki təlimlər başa çatıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, təlimlər zamanı döyüş fəaliyyətlərinin təşkili və qüvvələrin döyüşdə idarə olunması üzrə komandirlərin və qərargahların bacarıqları təkmilləşdirilib. Qarşıya qoyulan məqsədə nail olunub və tapşırıqlar müvəffəqiyyətlə icra edilib. Yekunların təhlili zamanı Hərbi dəniz qüvvələrinin şəxsi heyətinin təlimlərdə iştirakı komandanlıq tərəfindən yüksək qiymətləndirilib.